ışık saçsın, ulduzumuz, hilalımız. Nefesimiz Ulu Qorqud dedemizin öz nefesi. Mahnılarda yaşar bizim babaların addım sesi. Bu torpaqda, bu diyarda dünən vardıq, bugün varıq. Biz keçmişə güvəndikcə gələcəyə addımlarıq. Vətən bizsiz də keçinir. Keçinməyik biz vətənsiz. Bu məramla boy atmışıq sənli millər üstündə biz. Şəhidlərin qanı ilə yoğrulubdur torpağımız. Qəlbimizdə dalğalanır